Bugün ölkə başçısının imzaladığı sərəncamlarla bağlı siyasilər öz fikirlərini Kanal 13-ə bölüşüb. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev qeyd edir ki, bu ölkə başçısının apardığı növbəti uğursuz siyasətdir və yalnız kadrların yerini dəyişməkdir. Sistem eyni olaraq qalır. Bu, o islahat təbliğatçılarının təbətinə yeni bir neymət qatdı hakimiyyət. Görünən odur ki, bu hakimiyyətin heç bir islahat aparmaq niyyəti yoxdur. Bu hakimiyyət atası ilə məşğuldur. Öz olan məhdud sayılı məmur çevrəsini yerini dəyişib idarəçiliyi davam etdirmək niyyətindədir. Tüm bugünkü təyinatlar hamısı köhnə adamlardır. Hiss olunan odur ki, hakimiyyət yeniliyə gedə bilmir. Bu hakimiyyət heç kəs öz komandasından bıraxmaq istəmir və heç kəs öz komandasına gətirmək istəmir. Bu açıq şəkildə görsənir ki, bu hakimiyyət psixoloji olaraq yeniliyə hazır deyil. Yəni, islahatçıların o islahat təbliğatçılarını, islahat ideyasının bu təbliğatçıları, təşviqatçıları açıq şəkildə görməlidirlər ki, bu hakimiyyət heç bir islahata köklənməyib. Bunlar yalnız yaranmış vəziyyətdə öz mövqeylərini möhkəmləndirmək istəyirlər və komandadan heç kəsi buraxmaq və komanda yenilərinin gətirilməsinə ehtiyat edirlər. Sabiq Müdafiə Naziri Rəhim Qaziyev isə bildirir ki, bu sərəncamların islahatlarla heç bir əlaqəsi yoxdur. Yalnız Pənah Hüseyn kimi şəxslər bu addımları islahat kimi qəbul edə bilər. Bunlar sadəcə olaraq bizim ölkədəki 26 ildir bu ölkəni talayan rejim islahata belə baxır da. Nazirlərin yerini dəyişsinlər, nə bilim, icra başçıların yerini dəyişsinlər. Bəs salam, mən buna heç də baxmıram. Buna ancaq Pənah Hüseyn kimi adamlar islahat adı verə bilər və bu xalqın dəstinə duymuş rejimi ömrünü uzatmaqdan ötəri ona dəstəkləyərlər. Mən bu çox ziyanlı bir şey sayıram. Heç bir xeyri olmayacaq. Və rejim özü könüllü olaraq Azərbaycandan, Azərbaycan hakimiyyətindən əl çəkməlidir. Bu rejimin bu millətə eləyəcəyi bir dənə yaxşılıq var. İlham Əliyev çıxır, ədalətli, demokratik seçki elan edir. Özü də elan edir ki, mən seçkidə iştirak eləməyəcəm və əsasən də bütün təzəldən seçki komissiyaları, hamısı dəyişir, başda da Məzahir Pənah olmaqla seçki komissiyasının tərkibi demokratik profesyonel əsaslarda müəyyənləşir. Belə, burada bu olan şey döyür. Yəni, mən də utopiya danışıram. Bu adam yuxuda bir yaxşı aç da ox, yuxuda darı görür. Mən bu söylədiyim bu yuxuda ancaq bütün Azərbaycan xalqı yumruq kimi birləşir. Öz gücün qüdrətini ortaya qoyaraq demokratik sivil yoluna bu ölkədən bu rejimin getməsi üçün güc və qüdrətini göstərməlidir və öz ehtirazını bildirməlidir. Sivil qaydada mən heç bir dağıntının, heç bir emosiyaların tərəfində deyiləm, ancaq mən qəti və bir qiymətli deyirəm ki, əgər bu sistem nə qədər çox qalırsa, o qədər xalqımızın varı dövləti tanınacaq, əhlaqımız ərrazə qoyulacaq, işgal altında olan müqəddəs doğma torpaqlarımızın geri qaytarması gündən günə illüziya kimi bizdən uzaqlaşacaq. Ancaq əl çatmaz xəyana dönəcək. Bu rejim dəyişib, ədalətli, prinsipal, başı millət üçün işləyən, ürəyi bu millətin, bu xalq üçün döyünən, əli bu millətin halalına uzanmamış, harınamamış qeyrətli insanlarımız ola kifayət qədərdir. Hakimiyyət başına gələndə erməni öz payını köküləcək ki, o torpaqlarda da qalmağın əhəmiyyəti yoxdur, itirdi. Bax, mən belə deyirəm. Klassik Xalq Cəfəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu hesab edir ki, bu sərəncamlar boş bir şeydir və bu addımı islahat adlandırmaq olmaz. Bu addımları islahat adlandıran şəxsləri ciddi şəkildə islah etmək lazımdır. İçində boş bir şeydir. Sadəcə yer dəyişmədi, başqa bir şey deyil ki. Yəni, öz komandasında da istədiyi adamı istədiyi yerə yerin dəyişir, başqa bir şey yox. Burada qeyri-adi bir şey yox. Bunu islahat kimi dəyərləndirmək olarmı o zaman? Qətiyyən, kim islahat kimi qəbul eləyirsə, bunun onun özünü islah eləmək lazım. Politolog Əhəd Məmmədli isə qeyd edir ki, bu sərəncamlar ölkədə cəmiyyətə aydın olmayan ciddi proseslərin getdiyini göstərir.
Prezidentin bu yeni istefalarını və təyinatlarını mən Azərbaycan üçün çox ciddi bir hadisə kimi qiymətləndirirəm. Bu yeni bir siyasi epoxanın başlanğıcı və köhnə siyasi epoxanın istefaya göndərilməsi kimi baxıram. Ramil Usubov Azərbaycan hakimiyyətinin çox iri həcmli və əsas fiqurlarından idi. Heydər Əliyevin nazirlərindən idi və bu insanın istefaya göndərilməsi və bu prosesin başlanması Azərbaycanın ciddi dəyişikliklər ərəfəsində olduğunu mən görürəm. Hə, bu dəyişikliklər Azərbaycana nə gətirəcək? Müsbətmi gətirəcək? Mənfiliyimi gətirəcək? Azərbaycan bundan güclü çıxacaqmı? Yoxsa bu yeni təlatumların ola biləcəyini bir belə deyək, bir afişasızdır mı? Bunu biz artıq görəcəyik. Azərbaycan hakimiyyəti, mövcud hakimiyyətinin apardığı fəaliyyətdən biz bunu görəcəyik. Bizim əsas istəyimiz odur ki, bu proseslərdən Azərbaycan dövlət olaraq, xalq olaraq, iqtidarlı, müxalifətli cəmiyyət olaraq biz daha güclü çıxaq.